Artıq dünəndən etibarən şəhərlər arası və rayonlar arası sərnişin daşıma üzrə gecə reysləri bərpa edilib. Vətəndaşlar gecə reysləri üzrə Qırmızı Körpü və Şəki istiqamətində səfər edə biləcəklər. Avtobuslar Qırmızı Körpü istiqamətində 4, Şəki istiqamətində isə 2 marşrut xətti üzrə hərəkətdə olacaq. Biletləri Bakı Beynəlxalq Avtovazal kompleksindən və aidiyyəti üzrə region kassalarından əldə etmək mümkündür. Tariflərdə heç bir dəyişiklik yoxdur. Tarif Şurasının müəyyən elədiyi pandemiyaya qədərki dövrdə hansı qiymətlərlə gecə reysləri təmin olunurdusa eyni qiymətlər olacaq. Bakıdan Qırmızı Körpü və əks istiqamətə 11 manat 90 qəpik ödəməklə gediş-gəlişləri təmin olunacaq. 8 manat 40 qəpik ödəməklə isə Bakıdan Şəki və əks istiqamətə gediş-gəlişləri təmin olunacaq. Yüksək komfortlu, yüksək təhlükəsizlik tələblərinə cavab verən avtobuslarla xidmət göstərəcək. Gecə reysləri axşam 21:00-dan 1-ə dək fəaliyyət göstərəcək. Yaxın gələcəkdə sərnişin tələbatı nəzərə alınaraq fərqli istiqamətlər üzrə də gecə reyslərinin bərpa ediləcəyi planlaşdırılır. Həmçinin Qurban Bayramı ilə əlaqədar avtovağzal kompleksləri gücləndirilmiş iş rejimində çalışır. Respublikadan gün ərzində 495 min sərnişin daşınır. Bu regionlardan Bakıya, Bakıdan regionlara və regionların öz arasında daşıma sayına əlaqədardır. Ay ərzində bu rəqəm 14 milyon 853 min edir. Bundan başqa Bakı Beynəlxalq Avtovağzal kompleksində hər ay ərzində 115 min sərnişin daşınır. Ən çox sərnişin səfər edən bölgələrimiz Quba, Qusar, Gəncə, Mingəçevir, Tovuz və Şəki istiqamətində olur. Bayramla əlaqədar Bakıdan regionlara səfərin daha çox olacağı gözlənilir. Sərnişin sayı çoxalarsa, avtobus sayı da artırılacaq. Aysiman Aslanova, Emin Qaraşlı, Tele Səhər.